indi? Bu BYD avtomobilinin kondisionerin kompresorudur. Yox, vurmayın. Deməli bu maşın, sizə izah edirəm. Bu BYD avtomobillərində bataryalar frionla işləyir. Ona görə də bu maşında qardaşımız 3-4 gündür kef eləyir. Akazvəsə bu yanıq. Qaqam da otur maşına sür. Hara çatır qalır yolda. Hara çatır qalır yolda. Dedim ki, qardaş, nə olub? Dedi, qardaş, mənə kondisionerim olsa işləmir. Mən maşınla heç yerə gedəmirəm. Elə şey olur ki, kondisionerin kompresoru işləməsin, mənim də maşınım yolda qalsın. Mən də ona izah elədim ki, qaqa, bunu iynəyəndə adamın az qal ürəyə geçsin. Bu yanıb, kül olub. Problem də nədən olub? Maşın altını vurub, kondisionerin turbasında problem olub. Qazı buraxıb, ona görə də bu cür fəsadlar baş verib. Nəysə, sözüm bunda deyil. Bu cür avtomobillərdə əgər sizin də maşınınızda getdiyiniz yerdə yolda qalma problemi olursa və yaxud da kondisionerin kompresoru işləmirsə mütləq 100% ustaya getməlisiniz. Kondisioner, friyon bu maşında işləmirsə maşını saxlayın, evakuatordan aparın ustaya. Yoxsa sizdə batarya soyutması ilə bağlı ciddi problemlər, fəsadlar olacaq. Siz ustaya yaxınlaşıb artıq xərcə düşmüş olacaqsınız. Mən yox, Məmmədin yanına. Məmməd düzdür, Məmmədin başı üçün deyil hələ ki buna baxmaq. Birazdan sonra o da baxacaq. Yəni ümumiyyətlə deyirəm də, yaxınlaşarsınız başqa servisə o baxar. Bunda problemlər kondisionerin kompresorundadır, bax burdur. Bunların da qiyməti görə özün düzəldə bilsə, gözün qoyacaq üstünə. Amma nə eləmişik biz? Yaxınlaş bir dəmra. Biz hal-hazırda ona yenisini əvəz eləmişik. Bax oradadır. Və onun kondisionerin kompresorundan çıxan provodka gəlir düz buracan. Acı, görürsünüz kondisionerdir. Bunu çıxartmışsınız, tokor burada. Bilin? Oğul istəyirəm ki, gəlsin bura əli ilə yoxlasın. Bax, usta belə olur. Bax, mən yoxlayıram. Buradan bura gediş-gəliş var. Hamısında var. Bunun perdəxanatilləri atmayıb. Buradan burada prazvonka eləmişəm. Baxın, qaydasındadır. İfşa bu qədər. Mən elədim, siz eləməyin, ha bu. Mən zarafat üçün elədim. Allah haqqı kül eləyərsin. Tamam, bununla bağlı problemimiz olanda sürməyin, qardaş. Canınıza yazığız yazsın. Bu qədər. Bunu da saxladın. Bunda da ESP-yin görmür. O arkadaşında bir dənədir, bir aydır. Bir dənə gəl. Bunda da pompa problemidir. Onda da ABS problemidir. Hələlik.